Hörmətli izləyicilərimiz, hər birinizi xoş gördük. Sizlərə doğrudan da çox gözəl, bağlı, bağçalı bir həyət evini təqdim edirəm. Həyət evlərinin sezonu yaxınlaşdığı üçün belə evlərə tələbat günü-gündən artır və siz də belə bir evə sahib olmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gəlin, sizlərə belə bir gözəl həyət evlərini təqdim edək. Baxın, həqiqətən çox gözəl, möhtəşəm bir həyətyanı sahəsi var. Əsl həyət evidir. Burada sadəcə bir dənə samavar qalıb ki, samavarı qaynadıb gözəl bir həyətdə oturub çay içəsiz. Həyətdə baxın, burada sağ hissədə girişdə ilk öncə baxın sizin bura təqdim edim ki, sağda və solda belə bir boş bir sahəsi vardır ki, besetka düzəltmək üçün. Həyətin sağ və solunda bağ sahəsi ayrılıb, qazon, dekorativ ağaclar və sair kimi bəzədilmiş gözəl bir həyətyanı sahəsi 3 sot torpaq sahəsində inşa olunan möhtəşəm, səliqəli, yaxşı bir həyət evidir. Evin ilk öncə gəlin sizlərə zirzəmi hissəsini təqdim edək. Zirzəmi 2 metrdən hündürdür. Yəni bütün otaqların altına keçmək olur. Atmalar yaxın-yaxın atılıb. Zirzəmidən arxa həyətə keçmək də mümkündür. Kombi xətləri baxın burada nəzərdə tutulub. Evin tikilişi zamanı qoşa kubikdən istifadə olunub və təmir də çox gözəl, çox səliqəli, yaxşı bir evdir həqiqətən də. Söz ola bilməz. Bu evlər satışda çox qalmır, tez satılır. Və siz də belə bir evə sahib olmaq istəyirsinizsə, tez gəlin. Çünki bu ev satışda qalmayacaq. Qiymət də çox münasib bir qiymətdir. Deməli, dəyərli izləyicilərimiz, həyətyanı sahəsi ilə tanış olun və keçək evimizin daxili hissəsi ilə də sizləri daha yaxından tanış edək. Təmirə baxın. Həqiqətən də adamı valeh edir. Möhtəşəm bir təmiri var. Döşəmə hissəsi istipoldur. Yerləşmə ünvanı Abşeron rayonu Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin tam yaxınlığında enli küçəsi olan kanalizasiya mərkəzidir. Qaz, su, işıq hamısı var. Sənəd kupçadır. Məktəbə, bağçaya, parka, dayanacağa çox yaxın yerdə yerləşir. Baxın evimizin belə bir gözəl qonaq otağı var. Televizor üçün twistent yığılıb. Biz sizə bu evin gecə görünüşünü təqdim edəcəyik. Axşam görünüşünü kanalımızı izləmədə qalın, abunə olun. Gecə görünüşü doğrudan da çox möhtəşəmdir. Qiymət 135 min manatdır. Endirim olacaq. Burada evimizin belə bir gözəl mətbəxidir. Mətbəx koridor sanuzel istipoldur. Çölə baxan pəncərələr, panorama şəbəkə pəncərə. Təmirin gözəlliyinə baxan həqiqətən də super bir evdir. Belə evlər Masazırda az hallarda olur. Tavan hündürlüyü də standartdan artıqdır. Bura kiçik yataq otağı evimizin. Bu hissədə böyük yataq otağı. Evdə istifadə olunan təmir materiallarının rəng çalarları bir-birini tamamlayır. Həqiqətən də çox gözəl görünüşü var. Evin arxa hissəsində də yeri var, podvaldan keçmək mümkündür. Kombi xəttləri çəkilib, açıq tonlu təmir materiallarından istifadə olunub. Sonda isə mən sizə evimizin sanuzelini təqdim edim. Baxın, belə bir gözəl geniş sanuzeli var. Duş kabini üçün yer də saxlanılıb. Alıcı ilə satıcı arasında razılıq əsasında aksesuarlar quraşdırıla bilər. Gəlin sizlərə bir daha təkrar qeyd edim ki, təqdim etdiyim həyət evi Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin yaxınlığında yerləşir. 3 sotda 4 otaqlı, əla təmirli, kupçalı, yüksək keyfiyyətlə inşa olunmuş bu həyət evi 135 min manatla satışa çıxarılıb. Real alıcıya real endirim olacaq. Sağ olun, salamat qalın.